Bu vaxtlar o vaxtlardır ki, Qədirxum artıq həclərin həcdən qaydan vaxtı. Qədirxum o yerə deyərlər ki, dağın ətəyində bir çökək yerdir. Vaxtı ikən göl olub, su olub, sonra quruyub. Belə bir çökək yerdir. Peyğəmbərimiz hicrətin 10-cu ilində ömrünün son həccidir, vida həcci deyərlər. Ömrünün son həcci vaxtında geri qaydanda həmin o çökək yerdə ki, oradan sonra yol ayrıcıdır. Yəmənə gedən Yəmənə, İcaza gedən İcaza bu formada yollar ayrılır. İstər həqiqətən yol mənasında, istər məcazi mənada yol mənasında yollar ayrılan yerdir ora. Orada cəmaatı yığdı, həcləri yığdı. Allah rəhmət eləsin, Seyyid Əllamə Əmini olub, 20 il axtarıb araşdırıb, özü də Azərbaycanlı olub, möhtərəm kişi olub. Əl-Qadir kitabının müəllifidir, Əllamə Əmini Təbrizdəndir. 20 il axtarış eləyib, onun ancaq Əl-Qadir, yəni Qədirxum haqqında olan bütün hədisləri yığıb, məzhəbindən asılı olmayaraq, 11 cildini çap eləyib çıxartıblar, 11 cildini. Və Qədirxum hadisəsinin həqiqət olmasını bütün dünyaya sübut eləyib, daha sünnişiyə söhbəti dönüb, bütün dünyaya sübut eləyib ki, bu hədis mütəvatir hədisdir. Mütəvatir bu hədisə deyərlər ki, bütün məzhəblər bunu qəbul edir. O dərəcə də qəbul edir ki, heç kəs soruşmur ki, bunun sənədi nədir? Məsələn, Quranda yoxdur ki, sübh namazını iki rikət qılın, hə? Amma elə hədis var ki, hədisdə var ki, sübh namazı iki rikətdir. Heç eşidiniz biri o birindən soruşsun ki, onun sənədi hardadır? Çünki bunun sünnisi də, şiyyisi də, o birisi də bunu. Hamı bunu qəbul edir. Sübh namazı iki rikətdir. Bu hədis mütəvatir hədisdir. O qədər qəbul olunur ki, bütün məzhəblər tərəfindən heç sənədi bunun araşdırılır, ehtiyac yoxdur. Buna mütəvatir hədisdir. Və Əllamə Əmini deyir ki, əgər Qədirxum hədisi mütəvatir deyirsə, onda İslam aləmində ümumiyyətlə mütəvatir söhbəti yoxdur. O dərəcədə mənim mütəvatirdir və həqiqətən də mütəvatirdir bütün bu haqda o qədər əzəmətli bir hadisədir ki, 360 kitab yazır bu haqda. Məzhəblərin hamısı bir yerdə 360 kitab, baxa, möhtəbər kitablar bu haqda yazır. Bunun həqiqət olmağını yazır. 112 səhabədən nəql olunur. 112 səhabədən nəql olunur. 90 tabeindən, yəni ki, səhabəni görənlər, səhabənin səhabəsindənlər. Saysız, həsabsız qədiriyyələr yazılır. Yəni, şairlər bunu vəsf eləyiblər. Tarixçilər yazıblar, dahi say yox hesab bu məsələ. Amma bir incə məsələ var. Quranda bunun birbaşa, bunun özə birbaşa iki ayə var, dolayısıyla əlavə də iki ayə var. Bu əlavə iki ayədə işimiz yoxdur. Maidə suresinin üçüncü ayəsinə baxsaq görəcək, Allah mütəxal deyir ki, Əl-yəvm bugün Yəisəl-ləzinə kəfəru min dinikum kafirlərin əli üzüldü sizin dininizdən. Təşüz etsinim. Məyus, ya isə yaz sözü var, yaz. Məyus, yaz onunla, üzür gəlir, yaz deyil. Məyus, əl üzüldü. Kafirlərin sizin dininizdən əl üzüldü. Daha söz edəyə bilməsinlər, dininizdən. Fələ təxşəvhum. Elə isə onlardan qoxmuyum. Mən eydən qoxam. Təxşəvhum, məndən qoxam. Əl-yəvm, bugün. Əkməltü ləkum dinəkum, sizin dininizi kamil elədim. Və ətməmtü aleykum niməti, və neymətimi sizin üçün tamamladım. Və radiyyətü ləkum əl-islamə dinə,
ve İslam dinini, yani razı kaldım ben İslam dinine. Tamam oldu mesela. Hazırdı, gel götürün. Bir usta yanına gelersen, görersen, düzeldin sen, ay yok yok, diyen hala kalın. Sen bilmiyorsan, usta bilir de, ne kalın. Sen görsen yakışıdır, ben, ay yok, ay hala kalın. Neyi kurmalı, sonra ne vermeli ya, ne kurmalı ya. Ada yakışıdır da, yok sen bilmiyorsan, hindi yaparsan bu çıkını xarab olacak. Mesela. Özü de o kadar mühendir. Hansı hadiseden sonra deyir bunu Allah-u Teala. Bunun için yine Maide Suresinin 67. ayetinde görürsen ki Allah-u Teala Peygamber'e müracaat edilir. Ya eyyuhar Resul. Allah-u Teala Peygamber'e iki yerde Resul adıyla müracaat edilir. Resul gibi müracaat edilir. Resul yani artık rütbesini deyir. Mesela ciddidir. Bir ayette de deyir münafıklar barisinde. Burada da ya eyyuhar Resul. Ey Resul, o baba kinosuna bakmışsınız, oğlu müharibaya gelmir, kaçır ey. Arvat kişidir baba kinosunu, deyir ki, eğer oğul atanın yanına oğul kim gelmirse, onda serkerde yanına bir dövkçü kim gelsin. Ve her bir çağırışla çağırır. Allah-u Teala burada Peygamberi artık vazifesiyle çağırır. Ya eyvah Resul, söhbet ciddi. Bazen görürsen familiyle çağırırlar da filan kese okuraya mesela. Bizdenken söhbet böyüm. Ya eyyuhar Resul. Belliğ çattır. Ma unzile ileyk min Rabbik. Rabbinden sana nazil olanı. Ma yani ne ki? Ma ne? Ma unzile. İleyke min Rabbik. Rabbinden sana nazır olanı cemaata çatdır. Onsuz da Peygamberin işi çatdırmaqdır da. Burada nəsə qəribə bir şey var ki çatdır. De demir ha, kul demir. Kul hu Allah var. Deyin Allah. Yo, bəlliğ çatdır olara. Və in ləm tafa, birdən bu işi görməsən, Tama bellaqta risalete. Peygamberliğimi tamam edemezsin. Sona çatdırmamsan, misyon yerine yetmiyor. Resmi diye emek demiş. Müraciyette, haberdarlıqda. Ama işin çetinliği burada bilinir. Harada bilinir, deyir ki, Vallah ve Allah yasimuke Səni insanlardan qoruyacaq. Sən heç nə olmayacaq şükür. İnnəllâhə lâ yəhdil qovməl kafirin. Allah kafir qovmi istədiyinə çatdırmaz. Arzusuna çatdırmaz. Bir soru. Bütün də dedikdə mütəvatir hədisi ki, bu Qadrxun hadisəsi. Qadrxun hadisəsi. 120'dan tutmuş, yani 120 minden tutmuş, 80 mineyden değiller. 80 mineyden değiller. İki adam olur orada. O indiki vaxtı öyle bir tane yaz, bir tane status yazırsan, bir tane enter basırsan, bir saatte neçə yüz min adam layık eləsin sana. Bu da öyle, çetin diye mesele. Peygamberimiz deyir ki, səsim harayacağını çatır, deyib diyanacağım. Axırıncı o eşidən adam o güllərə çatdırsın, o güllərə çatdırsın, gör nə qədər vaxt gedir buna. Heç ən böyük rəqəmi götürməyim, hələ 80 mini götürürüm. Ağır mühəmsə. Günün altında. Və hətta hədislərdə deyir ki, o qədər istəyir ki, ayaqlarını, əbaqlarını çıxartırdılar, ayaqlarının altına atırdılar ki, ayaqlarla ayaqlarımızın. Bunu elə-belə bəzək üçün demirlər. Bunun üçün demirlər, bunun üçün demirlər ki, Peygamber bunlara bu kadar əziyyət verir. Demek mühüm bir işdir ki, bunlara bu kadar sağır Peygamber, heç kisə əziyyət verən kişi olur. Yıllar bu cəmaatı başlayır demir, danışma. Bütün elə deyilən. İndi bu mühüm xəbər nədir? Bir şeyi nəzərə alın. Peygamberimiz neçə aydan sonra dünyasını dəyişəcək, ömrünün axırlarıdır.
gəlin bütün İslamı gözdən keçirdi. İslamın 15 dənə təlimatı var. 15 təlimat. Bunun 5-i nəzəriyyədir, 10-u əməliyyədir. Bunun 5 dənəsi təməli təlimatdır, 10 dənəsi əməli təlimatdır. Təməli təlimatlar hansıdır? Tövhid, ədil, nəbəvvət, imamət, məud. Bu nədir? Təməl, təməli təlimat. Keçirsən əməli təlimə, 10 dənə əməli təlimə, namaz, oruc, qumus, zəkat, həd, zəhad, əmr-i bil məruf, nəhiyyən mümkün, təvəllə təlimə. Hicrətin 10-cu ili, ömrünün axırıncı həcc, vida həcc, son həcc. Neçə aydan sonra bu kişi dünyasında keçir. Allah ona hansı mühüm xəbərdir ki, cəmaatı çatdır, çatdırma son, mümkündür. Görəsən, tohiddir, ədildir. Tohid ilə ədildirsə, Peyğəmbərimiz elə başlığından başladı ki, Qulu la ilahe illallah tohid. Bir la ilahe illallah günaza durundan nə ilişib qalmışsın zəncirlərdir. Bunu elə birinci gündən deyir də Peyğəmbər. Keçmirdi. Nöbovvətdir, bu kişi 23 ildir vuruşur bunlarla. Bula deyirsən yalancısan, deyir ona mən Peyğəmbərəm. Bula deyirsən şahirsən, deyir mən Peyğəmbərəm. 23 ildir bu söhbət gedir. Yeri var, yeri yoxdur. Hələ imamətə deyim. Məad. Ahirət haqqında. Bütün məad barəsində olan surələr Məkki surələrdir. Məkkədə gəlir, hələ hicrətdən əvvəl. İdəyə zulzilətil ardızın zələhə və əxrəcətil ardız qalrəhə. Məkkədə gəlir. 20 sür bundan əvvəl gəlir. Əl-qari-əh, məl-qari-əh və mə ədraki məl-qari-əh. 20 sür bundan əvvəl gəlir. Bu xəbərdir. Heç dəxil. Keçək 10 dənə əməli təlimata namazdır. Bunlar namaz qılırlar hamısı. 23 sür. Orucdur, kutub aleykum siyam deyib eyo bax deyə, neçə illərdir buna oruc tuturlar. Xumus zəkatdur, xeyr, həccdir, həcdən gəlirlər. Yaxşı gedək, cəhad əmr bil məruf nəhirəl mükər, bunlar deyib, bunlar dayı 10 il ərzində, hicrətin 10-cu ilindən, hə? Hicrətin 1-ci ilindən 10 il ərzində 82 dənə müharibə eləyiblər. 10 ildə 82 müharibə bir üstə nə edir? Bunlar hamısı qazilər deyir, yığışıb bunlar deyir, cihad edir. Görürsən bu 15 dənə maddə, insafən bu 15 dənə maddədən hansı biridir ki, Allah deyir, mən səni qoruyacam, Allah səni qoruyacaqam. Baxın, görün, hansı söhbət yapışır. Peyğəmbərə dedilər ki, sən şahlıq iddiasındır. Gördülər ki, cəmaata qadırsan, dil yox, yox, sən şairsən, yox, filansan, yox, filansan, yox. Bir yerdə gəlib ilişir ki, sən nəslünsün, ailənsün, şərait yaradırsan, şərait olursan. Burada şübhələnməyə yer var. O bir sözlərə deyir, yox, yox və yaşayır, yaşadırsan da sübut edir ki, elədir. Amma bir şey ki var, sən bu boyda həngamə qurdun, bizi qırdırdın onu, ona, bunu, buna ki, paralansın, taxta düzəldi sənə. Bunu desələr, buna da deyər yox ha, amma zaman lazımdır ki, sübut edin. Bu çətin məsələdir, bəli, çox çətin. Ona görə Allah-u Teala deyir ki, çatdır. Özü də hədəliyir ki, çatdırmasın, Peyğəmbərli gün tamamdır, sən dinən zənin üçün olmasın. Sən çatdır bunu. Allah la yəhdi qovmər kafiri. Allah kafir qovmə qoymaz hədəf nədir, istədiyinə çatsın. Və Peyğəmbərimiz elan edir. İndi görürsünüz ki, ya, bu maddələrin heç biri oturmur da, insafən oturmur. Laf kim olursan ol, hansı məhzəbin nümayəndəsi olursan ol, heç biri qulağın oturmur. Ki, filan ki, imamətdən başqa heç. Bu kişi ömrünün axırıdır, gedə gedir. Bu nəsə tapşırıb getməlidir yoxsa yox. Tapşırır. Deyir ki, bu filan kəsdir. Və məndən sonra da bu filan kəsdir. Olacaq. Canişin mənim yerim olacaq. 5 nəfər gəlir, ilk təbrik eləyənlər.
bilməli bu tətbiq edilir. Əhd peyman bağlamaq, özdə bəlli çatdır deyil. Bu çatdırın içində bilirsin nələ var. Elə belə mən didim çıxdım getdim yox. Bu mərasim şəklində olmalıdır. Hamı gəlməlidir bir-bir, beyət eləməlidir. Peyğəmbər sağlığında gözü görə-görə hamından beyət alır. Hani o əhd-i peyman? Allah sual verir. Axı biz əhd-i peyman bağlarız. Və indi bir neçə gündən sonra, 3-4 gündən sonra Qədərxum bayramıdır. Məzlum bayramımızdır. Hər əməlin bir dini ailin bir bayramı var ki, İmam Sadıq Əleyhisselamdan soruşurlar dini necə hissədir? Deyib ki, din budur, namaz, oruc, həc və bizim vilayətimiz. Namaz, oruc, həc və bizim vilayətimiz. Diqqət elə. Namazın bayramı cümə günüdür, orucun bayramı fitir günüdür, həccin bayramı qurban günüdür, vilayətin bayramı nə deyilir? Allahümme səllə Muhammed Ali Muhammed. Heç bir maddə üçün Allah demir ki, bu olmasa İslam yoxdur. İslam bu ilə kamilləşdir, fəqət vilayətin deyir onu. Niyə? Bütün bunlar hamısı birləşib bütün əməllər İslamı yaradır. Vilayət isə İslamı olduğu kimi saxlayır, olduğu kimi qoruyur. Yoxsa təhrif olacaqdı. Təsəvvür eləyin, vilayət olmasaydı, İslam üzrə necə olacaqdı? Min bir gecədə İslamı necə təbliğ edirlər? O xəlifələrin nəmhərəmxanaları filan. Bu cür nədə? Osmanlılar məsələn İslamı necə baxmışsınız da indi tarixində oxumasaq gün olan əlhəmdülillah baxırıq da məsələsinə. Görürsən necə olub? Belə düzdür İslamın adını qoruyurlar. İçərisində doğrudan İslam olub. Peyğəmbərin qurduğu İslam idi o. Peyğəmbərin həyatını yaşayırlar olar. Bu cür nə tanınacaqlar? Durub deyərsən ki, bunlara padişahlıq qismət olub, onlar belə yaşayırlar. İmamlara da padişahlıq qismət olsaydı, onlar da elə Sultan Süleyman kimi yaşayırlar, yalan deyər. Əli əleyhissalam olmadı. Əli əleyhissalam xəlifə olanda o yamaqlı çarığından əl çəkildi. Yamaqlı əbasından əl çəkildi imam. Xilafatı bir günə qoydular ki, bir vəziyyətə getirib çıxartdılar ki, daha məcbur oldular, çarələri kəsildi, bəziləri həqiqətən çarəsizlikdən, bəziləri isə bu xəlifə olsa bizim üçün iş düzər, qoşar niyyəti ilə. Bunu gətirdilər bəhbəhlə, otuzdurdular xilafat kürsüsü. Onu çağıranda nə edirdi? Çarığın dikirdi. Deyir, ay ki, gəl də sən xəlifə seçirlər. Bu nədir? Allah Allah, çarıq mənsur, bunların bu dağa vurub mənə təqdim elədiyi xilafatdan çarığın mənsur əzizdir. Bu qiymətli demə. O günə qoyublar. Yəni, yamaq vırlası çarğın gününə qoymuşdular xilafatı. Peyğəmbərin əmamətini, Peyğəmbərlə Allahla bağlanılan əhd-i peyman bu cürünə sındırıldı. Allah bizi əhd-i peyman sındıranlardan qərar vermişsin inşallah.